Ah! Akşamın hayır olsun Azerbaycan. Bugün İngiltere Premier Ligası bize efire vaxtında gelmeye mani olmur. Odur ki, şəmbə 22:30 ve Fatih'in divanı efirdədir. Ama az evvel bilirsiniz, Neftçinin sabahıyla oyunu başa çatdı ve Neftçi ilk defa idi ki, nə ağ nə də qara giyinmişdi. Narıncı formada meydana çıkmalarının səbəbini oyuna baxanlar bilir. Baxmayanlar için isə bu akşam qonağım olacaq Emin Mahmudov danışacaq. Kaçırmayın, millimizin süper ulduzu, Neftçinin kapitanı az sonra Fatih'in divanındadır. Ve daha bir qonağım isə, bilirim, mən niyə her şeyi sizə açıb danışıram. Oturaq baxaq da, FM Express grupu söz sizdə. Başlayırıq. Biraz evvel Neftçinin Sabahıyla oyunu bitti ve yəqin siz de gördünüz ki, komanda ənənəvi formasında çıxış etmedi. Niye? Bunu bize kimse izah etmeli ve böyle bir lütf göstererek bu akşam Fatih'in divanına Neftçinin kapitanı ve milimizin yarım müdafiyeçisi Emin Mahmudov qonaq gelir. Emin, hoş gelmişsin. Sağ olun. Şadam görmeye seni Fatih'in divanında Emin. Tek mən yok, yəqin bütün Azerbaycan seni görmeye şaddı. Ve hamı elə düşünür ki, bu şokolad kutusudur. Yox, nədir? Sonra biz danışacağız bu barədə mütləq. Çay isti. Hoş gelmişsin. Emin, heç kəs üçün sir deyil ki, sən son zamanlar ən stabil oyun göstərən oyunçusan. Komanda necə oynasa da sən stabil oynuyorsan. Bunu göstermek için ne edirsən, necə edirsən? Mən heç nəsə qeyri-adi şey eləmirəm, çalışıram ki, özüm maksimum əlindən gələn nəsə nə gəlirsə onu eləyim. Ona görə də bəzi oyunlarda alınır, amma yenə də bəzi oyunlarda da alınmır. Sənin üçün ən çətin nədir indi, həm yığmada, həm neftçidə, ən çətin öhdəsindən gəldiyin nədir? Məncə, çətin biraz oyunlar çox olanda biraz çətinliyi yaranır ki, bərpə bəzi momentlərdə çatmır, biraz o çətinliyi yaradır. Amma belə, mən daha xoş deyirəm ki, daha çox oyun olsun, nəinki məşqlər. Sənlə müsahibədən əvvəl mən bəzi dünya məşhuru futbolçuları araşdırdım və Şevçenko deyir ki, Dinamo Kiev'də olanda Lobanovski onları o qədər ağır məşq elətdirirdi ki, Milanda ilk dəfə məşqinə çıxanda ona çok rahat gelmişti. Senin yadında kalmış en ağır məşq keçen hansı məşqçilər olub? Mən Rusya'da daha çok bir fizikaya bakırdılar. Çünkü Rusya'da daha fiziki oyunlar keçir. Ona göre de mən de Rusya'da daha ağır məşqlər olurdu. Seni futbola kim həvəsləndirib? Məni belə böyük qardaşım da futbola gedirdi. Mən de ona baxa-baxa getdim uşaq vaxtında. Ve futbol oynamağı sen Rusya'da öğrenmişsin. Orada büyümüşüm, orada da öğrenmişim. Onların uşaq futbolunda gördüğün nəsə var ki, sen burada onu görmürsən? Çok istəyərdin ki, o üsullar, o metodlar burada da olsun. Yok, bəncə qeyri-adi bir şey yoxdur orada. Yo. Çünkü Sovet ölkələrindən biz eyni fikirlə yanaşırlar orada da burada. Bir müsahibəndə demişdin ki, deməli, ilk klubun olan Saturn'da debut maçına çıxanda sən meydana da çıxacağını bilmirdin. Ona görə əvvəlcədən makaron falan yemişdin. Bu sənə çətinliyi sonra oyunda törətmişdi. İndi necədir qidalanma? Nə yiyirsən, nə yox? İndi daha profesyonallıq yerim. Çünki yaşım da artıq 30'a yaxınlaşır. Ona görə də çalışıram ki, diqqət eləyim yeməyimə. Düzdür, 18-19 yaşımda nə yersən, kökəlmirsən, amma indi daha yaxşı yeməlisən ki, problem olmasın. Yaxşı, mən başqa cür soruşum. Məsəl üçün,
bir parça tort yeme için sen ilde neçe defa bu şansın var yoksa? Ya o problem değil. Arada. Ha, arada. Arada yiyorum. Anladım. Rusya'da çıkış ettiğin vakti ben yadımdadır ki hatta 20 derece şahta da böyle sen oynamışsın. Benim Spartak'ta ilk oyunum, debütüm olmuştu. 22 derece şahtaydı. Ona göre ayaklarımı hissedemirdim. Ne tarz pas veririm, topa ne tarz udar veririm, hepsini hissedemirdim. Emin, ümumiyyətlə futbolçular orada böyle oyun öncesi necəsə hazırlayırlar ki? Mən zayısına qeyrədi bir şey hazırlayabilməzsən ki, soyuqdan soyuqdur da. Ona göre de. O da var. Stelka koyurdular, stelka koyurdular bu sınır aşağı. Şey istiyorsun ki biraz soyuğu biraz karşı alsın ama yine de çömek eləmir. 5-10 dakika maksimum. Dəhşət. Gənclərdən sən əsas milliyə keçəndə, yəni seçim etmək bir çox futbolçular üçün çox çətin qərar olur. Sən Rusiyanın 18, 19, 20 yaşlı sonra 21 yaşlardan ibarət yığmalarında oynamışsan. Orada müxtəlif kubuklar qazanmışsan, bu barədə məlumatım. Necə oldu ki, yekunda sən Azərbaycan millisini seçdin? Azərbaycan millisi seçdim, çünki mən istəyirdim, orada Rusiyada biraz çətin idi, limita görə orada Azərbaycan ola-ola, Azərbaycanlı ola-ola pasportla orada limita düşürdüm. Ona görə istəyirdim, ölkədən ilk oyunda çıxım, getdim Portugaliya, ondan sonra da Elxan müəllimlə və Riyadla görüşmüşdüm, danışdıq. Onlar da mənə xoş oldu ki, onlar danışdı, ətraflı danışdıq. Mən də qəbul elədim. Portugaliyadan danışdın, Boavista klubunda da oynamışsan. Orada nə öyrəndin ki, başqa heç yerdə bunu eşitməmişdin? Orada Portugal dili öyrəndim. Heç yerdə eşitməmişdim. Ən sevdiyin söz Portugal dilində? Ən sevdiyi obrigado. Obrigado. Obrigado, o da sağ ol. Yaxşı, onlarda belə səslər, cişdi, ba, cişdi, bu səslər çoxdur. Onlarda daha, Portugallarda daha çox şed var. Eşta, komışta, amma Braziliyalar ona belə danışma. Orada o bir sil aksiya var onlarda. Sən hətta ayıra bilirsən. Bəzi yerdə, çünki bunlarda D-nin əvəzində C deyirlər, Braziliyalar. Maraqlı. 1986-cı ildə Avropanın ən yaxşı futbolçusu seçilmiş İqor Bilanov belə bir futbolçu olub. O, kariyerası ərzində cəmi 2 dəfə penaltini dəqiq yerinə yetirməyib. Onlardan biri Avropa çempionatının finalında olub. Və Bilanov deyir ki, həmin epizod onun tez-tez yuxusuna girirdi. Səndə belə qorxulu yuxuların var ki, misal üçün, hansısa yuxular bilavasitə peşənlə bağlı olan, səni narahat edən məsələlər? Məndə belə, mən bütün oyunları oyundan sonra fikirləşirəm, biraz hansı momentlərdə daha yaxşı oynamalıydım. Amma ümumiyyətlə belə... Yəni, artıq oynadığın oyunu bir də yuxuda gördüyün olur? Yuxuda yox, amma fikrimdə onu təkrarlayıram. Hansı momentlərdə aşıbıq eləmişəm, hansı momentdə daha yaxşı oynamalıydım, belə təkrarlayıram. Sənin üçün oyun bitəndən sonra ideal istirahat, bugün biz sənin biraz, necə deyirlər, oyundan dərhal sonra çəkilişə dəvət elədik. Bilirəm ki, biraz düzənini pozmuşuq, amma yenə də adətən sənin üçün futbol bitən kimi nə edəndə sən özünü rahat hiss edirsən? Mən neyəsə gedirəm evə, uşaqlarım gözləyir, onlarla oynayırım. Neçə evladın var? İki evladın var. Biri oğlan, biri qız. Oo, çox gözəl. Allah saxlasın. Mən uşaqlardan danışanda evdə çox vacib olan bir başqa məsələ pullar haqqında danışmaya bilmərəm. Çünki milyonlarla avrolardan söhbət açılanda adətən xarici futbolçular yada düşür. Amma mən fəxr etdim ki, misal üçün, Transfermarkt saytında sənin adının qarşısında 7 rəqəmli bir məbləğ var. Niyə bizdə səncə futbolçular transfer məbləğini açıqlamırlar? Bu hansı səbəbə görə adətən belə olur? Mən zəncə bizdə yox, çox ölkələrdə açıqlamırlar, amma bu transfer marketdə belə deməli deyil ki, indi kimsə gələcək, bizə 1 milyon verəcək, klubdan alacaq. Amma inanmıram ki, transfer marketi bəzi yerlərdə bizə qiymət qoyur, amma bizə heç o qiymətə heç kim almayacaq. Bunu bilmək yaxşı oldu. İspanyada 30 il oynamış Vəli Qasımov indiyənə kimi demir heç nə bu barədə. Sən Neftçinin kapitanısan və orta statistik futbol azarkeşi
kapitanı ancaq belə deyim də dava düşəndə meydança da görür ki, kapitan gəlir hamını aralayır. Bizim bilmədiyimiz bir kapitanın çiynində daşımalı olduğu hansı başqa yük var? Sən başqa hansı işlər var ki, onları görsün bir kapitan olaraq? Bəzi momentlərdə olur ki, biz məcbursan komandanı toplayıb onlarla danışırsan, belə əsas işi meydançadadır. Kiməsə hansısa momentlərdə başa salmaq ki, nə tər düzgündür. Amma belə nəsə qeyri-adi bir şey yoxdur. Misal üçün, sən məşqçi ilə digər oyunçular arasında körpü rolunu oynayırsan? Məşqçi bəzi momentlərdə mənə daha çox mənə deyir ki, nə eləmək. Mən də çalışıram ki, onun sözlərini kiməsə çatdırım. Ya da məşqçi özü deyir, oyuncu özü də başa düşməlidir. Sizin komanda narıncı, öz ənənəvi olmayan rənglərində, narıncı formada meydana çıxmağı qərar verəndə. Emin, sənin reaksiyan necə olmuşdu? Belə birinci, belə nətər deyirlər ona, niyabışnı. Qeyri-adidir. Qeyri-adidir, ha, qeyri-adidir. Amma yenə də onun haqqında daha yaxşı bizim Orxan danışaq. Mən Orxanı dəvət eləmək istəyərdim. İş ondadır ki, həqiqətən də bu ideyanın reallaşmasında böyük rolu olmuş Orxan var. Orxan, xoş gəlmişsən. Salam, xoş gördük. Orxan, xatırladım ki, Azərbaycanın ən yaradıcı reklam agentliklərindən birinin rəhbəridir və bu ideyanın belə deyə, əsas missiyanın daşıyıcılarından birinə çevrildi. Çünki bu, bildiyim qədər ilə beynəlxalq təşkilatların hər il qeyd elədiyi, BMT-nin qeyd etdiyi adətən həftəlikdir qadına qarşı, zorakılığa qarşı. Nəyə görə narıncı rəng? Biraz bu barədə izah etdirəm. Ümumiyyətcə, narıncı rəng azadlığı təcəssüm edir. Eyni zamanda qadınların hər il bu çərçivədə 25 noyabr və 10 dekabr arası bir 16 günlük aktiviti deyirlər buna. Bu proses ərzində fərqliliyi göstərməkdən ötürü seçilən bir rəngdir. Qadına qarşı zorakılıqla mübarizə rəngi olaraq da seçilib BMT Baş Assambleyası tərəfindən. Gözəl. Mənə yeri gəlmişkən hədiyə olunmuş formaya görə, Emin, mən sənə böyük təşəkkür edirəm. Bugündən məndə də neftçinin forması var və xüsusilə də bu rəmzi formanın məhsul. Limited edition deyirik biz. Oh, super. Yəni, məhz bu formanın məndə olması sözün açığı məni neftçi ilə tamam başqa bağlarla bağlamış oldu. Təşəkkürlər həm komandaya, həm də sözün açığı neftçiyə ona görə ki, siz bu mövzunu özgə bilmədiniz. Orxan, nəyə görə bu barədə hər kəsin danışması vacibdir? Bilirsiniz, ümumiyyətcə, mən hər zaman inanıram ki, yaradıcı yanaşma çox önəmlidir. Ki, bu eyni zamanda danışmaya gətirib çıxardır. Hər il bu tətbiq olunur və hər il eyni mesaj ətrafında biz danışırıq. Bu il bu fikir bizim ağlımıza gəldiyimiz zaman Neftçinin mətbuat katibi Rüstəm Allahverdiyevə mən zəng elədim, çox həyəcanlı bir şəkildə və ona dedim ki, Rüstəm, belə bir fikrimiz var, bunu eləyə bilərikmi? Neftçi illərdir ağ-qara formada çıxan neftçi, tam başqa rəngdə formada çıxarmı? Bəli, və bu əslində mənim özüm də qarşı tərəfdən telefonda bu eşidəcəyim əslində cavab belə olmalı idi da. Yox, bu mümkün deyil. Aha. Bu ağla sığmaz. Elə də oldu ilk zəngdən sonra. Amma bir neçə saat sonra zəng gəldi və o zaman bu fikrin də çox bəyənildiyini rəhbərlik tərəfindən və ümumilikcə Peşəkar Futbol Liqası tərəfindən çox bəyənildiyi dilə gətirildi. Biz təbii olaraq çox sevindik bu fikrin reallaşacağını eşitdiyimiz zaman. Və baş verdi. Və bu mesajın əslində hər kəsin dilində olması gələcəkdə bizim indiki zamanda və gələcəkdə qadın və qızlarımızın azad bir mühitdə, azad bir dünyada, bəşəriyyətdə yaşamasına gətirib çıxardacaq. Orxan, mən bir daha təşəkkür etmək istəyirəm gəldiyinizə görə. Emin, böyük təşəkkürlər Neftçiyə və sənə Fatihin divanına gəlməklə bizə böyük bir şərəf yaşatmış oldun. Minnətdaram. Çox sağ olun. Təşəkkürlər bir daha. Çox sağ ol, Fatih. Gəl girək qol qola, biz gedək futbola, Neftçi vursun bola. Bir neçə həftədir ki, Bakının Səməd Vurğun küçəsində maşın saxlamağa yer yoxdur. Hamı çırka gedir. Xəyalə isə çırkdan gəlir. Görək bizə bu dəfə nə göstərəcək.
FM Express grubu sənin sevdiyin mahnıları ifa etməyə davam edir. Təşəkkür edirəm sizə. Necəsən xəyalə? Çox sağ olun, süperəm. Sizə də bir hədiyəm var. Çox sağ ol, minnətdaram. Əgər mən düz başa düşürəmsə, onu hər cür istifadə etmək olar. Ki, ay, çox kreativsiz, dəhşət. Yəni, bu hələ belə, elə oturduğumuz yerdə. İndi xəyalə xanım, danış görək, sirkdə nə baş verir? Sən ümumiyyətlə, ilk dəfə sirka gedirdin, yoxsa uşaqlıqda olmuşsan? Bəli, bəli, uşaqlıqda olmuşam, neçənci isə sinifdə. Bunu xatırlamıram. Təbii ki, mən qeyd eləmişdim bunu öncəki, yaddaşımı itirmişəm, bəli. Qismən bəli, bəzən bu barədə çətinliyi çəkirik. Bəli, bəli, amma sirkda olmağımı ora gedəndə xatırladım, lakin mən olanda belə bir hal var idi ki, orada heyvanlar da iştirak edirdi. Biz də bu dəfə gedəndə düşündük ki, orada heyvanlar olacaq və mən həmin gün öyrəndim ki, artıq bütün dünyada ayılar işsiz qalıb. Bu sirklarda artıq heyvanlardan istifadə etməmək. Oo, bu çox ürək açan bir şeydir. Əslində bəli, təqdirə layiq addımdır. Nəhayət ki, bunu etdilər. Hə, bu həqiqətən sirkin klassik formadan belə uzağa düşməsi çox ürək açandır. Amma mən biləyim ki, nə də dayansa bizim sirkimiz ən klassik Azərbaycan sirkiniz deyərlər qaydalarına da, sadiq qalır. Bəli, dəhlizlərdə yenə də popkorn satılır yəqin. Şar da var idi, bir nəfər göndərmişdi oradan hədiyə, lakin məni onu uçurtdum. Mənim şarım çoxdan patlayıb, mən sənə belə deyim, yalan danışmayaq özümüzə. Nə gördün, maraqlı nə gördün? Bəli, orada siz qeyd etdiniz ki, ənənəvi Azərbaycan klassik sirki, lakin orada gələn qonaqlar, iştirak edənlər Braziliyadan və Ukraynadan idi. Oo. Heç də bizim gözlədiyimiz kimi yerli pəhləvanlar orada çıxış etmirdi. Ukraynadan pəhləvan gətirmişlər, yəni sirkdə şov yaratmaq üçün. Məncə çox maraqlı idi, getməyə dəyərdi və mən dostlarıma bildirəndə ki, artıq heyvanlar çıxış etmir sirkdə və hər kəs çox həvəsləndi. Dedi ki, təhlükəli bir şey yoxdur ki, mən istəyirəm uşağımı aparmaq, qohumumu aparmaq. Dedim, gedə bilərsiniz arxayınlıqla, rahatlıqla. Çox maraqlı idi. Gəl birinci dəfə sənin gözlərinlə gedək Bakı sirki. Xəyal elə. Qayıtdı xəyallar. Sizcə bu haradır? Bəli, mən sirka gəlmişəm, dostlar. Bu pəyəkanlar sizə tanış gəlir. Bəs indi? Hələ də yox. Tamamilə yaddaşınızı itirmişsiniz. İndi mən sizə xatırladacağım. Sevinc yenə görünər, sən gəlsəm ürəyim yerinə gələr. Я родился под созвездием льва, и такой псевдоним Лев. Ой, а я львица. Да? Очень приятно. Дикая. Я такой хороший, добрый лев. Ən ağır qaldırdığınız çəki hansı olub? Самый большой вес это где-то 350 килограмм. Siz məni qaldıra bilərsiniz? Ну, спокойно, конечно, без проблем. İnsan məni qaldırmıyor, böyle bir neyse üstə çıxmış. İndi mənə daha çox aydındır nəyə görə bizim oğlanlar tez-tez Ukraynaya gedib gəlirlər. Salam, Bəxtiyar bəy necəsiniz? Təşəkkür edirəm. Necə olmaq olar ümumiyyətlə bu qızların arasında? Bu qızların arasında çox... Bir dəqiqə, bağışlar. Ayı çıxanda siz onun üçün yəqin xüsusi bir mahnı ifa edirdiniz, orkestrlar? Bizim üçün nömrələr, ayı. Məsələn, ayı gəlir mənə filan tempdə, filan tərzdə musiqi lazımdır. Ayı sifariş edir, heç bir dəmək oradan tərəkəmə. Elə o kalinkada çalmışıq, tərəkəmə də olub. Cücələr də çalınıb, sonra vağzal da çalınıb. Ayı, mən başa düşürəm. Ayısan da sən, sən oxu cücələr mahnısına niyə oynayasın? Burada ayı gəlmişi, onun üçün qaytağı çalırdı. Orkestra yəngi çoxdan da çıxış edirsiniz də sirkdə, düzdür? Ayının arzusu ilə gəlmişdim, ayı da yaxdı. Adını bizə deyə bilərsən? Yox. Sən özün böyüyəndə sirkdə işləmək istəyərsən? Yox. Mən istəmirəm, mənim adamlar gülsün. Sirka hansı heyvana görə gəlmişsən? Filə. Niyə? Filə mən dostumdur.
ən sevdiyin heyvan hansıdır? Papuqay. Deyəsən, əvvəllər papuqaylar olublar sirkda, amma indi olmayacaqlar. Onlara, əgər bizi izləyirlərsə, nə demək istəyərsən papuqaylara? Mən onları sevirəm, öldürmək istəmirəm, onları şeyləmək istəmirəm. Bilirsən də, bugün sirkda heyvanlar olmayacaq. Ona görə mən də gedəcəm evə. Dostlar, üzümüzə gələn avqustda böyük dirijor Niyazinin dünyaya gəlişindən 90 il ötəcək. Bu ərəfədə mən əlimdə onun haqqında təzəcə çıxmış ən böyük Niyazi, ondan böyük yox kitabını tutmuşam. Kitabın müəllifi, jurnalist və yazıçı Fazil Rəhmanzadədir və Niyazi və özü barədə o bugün Fatehin divanında danışacaq. Xoş gəlmiş Fazil müəllim. Fazil müəllim, mən birincisi bilirəm ki, siz hə deyəndə belə bağı qoyub şəhərə gələn adam deyilsiniz. Yox. Gələn il sizin də 80 illiyinizdir. Özünüzü necə hissəyirsiniz? Hələ ki, şükür, pis deyiləm. Maşallah, maşallah. Şikayətim yoxdur. Maşallah. Zaten bir sözü vardı, Abbas Zamanov profesor. Deyirdi, Abbas müəllim, necəsən? Deyirdi, dəmir kimi. Bir gün gözünü aça bilmədi. Ay, keçmiş olsun. Niyazi barədə kitabı yazmağa nə təkan verdi? Mən bilirsiniz, biraz qeyri-təvazökarlıq olsa da deyim ki, mən bir jurnalist olaraq incəsənət yönlü jurnalistəm. Buna baxmayaraq ki, mənim 6-7 kitabım çıxıb, tarixlə bağlı Qarabağ hadisələri olandan sonra biri də elə özümlə gətirdim sizə gəlib Qarabağ Azərbaycanda necə çapa verilməli. Və mən birinci kitabım mən uzun müddət Bakı Baku qəzetlərində şöbə rəisi mədəniyyət şöbəsinin müdiri olmuşam. Özə mən mədəniyyət şöbəsinin müdiri olanda mən 23 yaşım vardı. Və məni Nəsir İmanquliyev böyük belə cürət elədi ki, məni qoy, çünki partiyanın üzvü olmayan adam partiya orqanında şöbə müdürü ola bilməzdi. Nəysə qaldım, təcili məni keçirdilər partiyaya. Və beləliklə mən uzun illər orada mədəniyyət şöbəsini. Mən ora şöbə müdürü olandan sonra belə qərara gəldim ki, bütün görkəmli sənətkarları ora cəlb edim. Onlar olsun onun evi. Bunun üçün fikirləşdim yollar falanlar ki, onlara yaxınlaşmaq. Və doğrudan da belə oldu. Mən başladım onlarınla dil tapmaq. Onlar çox ağır adamlar idi. Mən onu deyəcəyim, məşhur adamlarla dostluq etmək çətin olur. Siz biz televizora baxırıq, görürük ki, eyni müqayirəni tutalım ki, tez çıxır da, deyir də. Onlar getmək, tez müsahibə vermək falan, biraz aralar. Xüsusən də Qaraqarayev, Niyazi, çox ağır adı, Rəşid Beybutov. Amma nə tər oldu bunlar, mən yaxınlaşdım. Mən onlarla müsahibələrə gedəndə çox hazırlaşırdım. Mən ilk dəfə Qaraqarayla görüşə gedəndə bilirdim ki, onun skripka konserti böyük mübahisəyə səbəb olub Moskvada, Leonid Kogan üçün. O Leonid Kogan onu elə çaldı ki, insanlar başa düşdü ki, Qaraqaray böyük sənətçi. Ondan da qabaq tanıyırdılar, yeddi gözəldən filan. Amma orada belə söhbətlər gedirdi, o bəzi polifəlik, bəzi gedişmələr, zatlar. Və mən ona sual verəndə Qara biraz dikdən ki, Noyinu mə dedi, siz deyəsən hazırlıqlı gəlmişsiniz və başladıq. Mən ona suallar verdim. Dedim ki, bəs siz yeddi gözəli yazanda biraz mübahisələr olub, ifaçılar məsələsi filanı. Orada əsas rollarda Azərbaycanlı qadınlar çox az idi, ifaçılar. Amma ona baxmayaraq siz yazdınız ki, mən düzəldəcəyik bu sastav, çox möhtəşəm barədə. Və bu barədə söhbət gedəndə mənim onlarla dostluğumun əsası belə qoyuldu. Yəni, mən düz başa düşürəmsə, faktiki olaraq biz bu kitabda heç kəsdən eşidə bilməyəcəyimiz xeyli oxuduz onu, yəqin, baxmışsınız. Mənim, bəli, hələ sona qədər oxumaq imkanım olmayıb, amma oxuduğum qədəri ilə başa düşdüyüm odur ki, burada sanki ilk mənbədən eşidilmiş hekayələrdir. Fatih bəy, mən ondan sonra Nəsibə Zeynalova, əvvəlcə Nəsibə çıxdı. Bəli. Sonra çıxdı Lütfiyar İmanov. Aha. Bilirəm ki, onun haqqında iki kitab yazdı. İki kitab çıxıb, hə. Biri çıxdı, sonra çox sonra qalın kitab çıxdı. Sonra çıxdı Zeynəb Xanlarova. Mən onu da deyim, qeyri-təvazökarlığa görə məni qınamayın. Deməli, iki dəfə çıxdı dalbadal. Zeynəb Xanlarova haqqında. İki dəfə kitab çıxdı dalbadal, bir il sonra bir il. Deməli, 100 min tirajla. 200, yəni Azərbaycanda 200 min incəsənət xatimədə kitab çıxmamışdı. Və onda da mən yeniliklər, cəsarətli suallar vardı.
Ve o suallar onunla beraber Bedelbeyliler çıktı. Orada da Nadir Faklar sonra. Ayrıca olarak Yol kitabınız. Şemsi Bedelbeyli hakkında ayrıca. Ayrıca. Ben hele incesine mevzusunda olan kitapları deyirəm. Sonra çıktı Lütfiyar İmanov hakkında ikinci dəfə. Sonra çıktı Müslüm Maqamayev. Müslüm Maqamayev kitabını da ben imkan olsa ben de az kalıp bir tane nüsha kalıp. Orada demek olar ki tamam yeni faklardır. Tamam. Bu cür kitablar mətbədən çıxandan sonra bir de görsən müəllifin yadına düşür ki bir faktı yazmaq yazımdan çıxdı. Olub mu sizə belə bir şey? Olub. Ben Niyazi, elə bu kitab nəşr olunanda Niyazi vaxtıyla Paris'də Grand Opera'nın baş dirijoru olub. Aha. Onu Leningrad'ın baş dirijoru oldu. Leningrad Opera Balet Tiyatrı'nın Maravinsk'ın yerine Arif Melik onun eserini koymuştu. Ondan sonra Fransa'dan gelen prodüser bakıp deyip bu dirijor Grand Opera'nın pultu arkasında oturmalıdır. Ve Furtsev ile uzun müddetli danışıklar getirdiler ki Niyazi'ne. Nihayet Furtsev icazı verdi bunu apardılar Fransa'ya. Ben o bölmeni tapıp koymuştum ki çalayım. Sonra o ilişmiştik başka materyal. Aktardım tapabilmedim ve kitap da gezişirdi. Sonra yazı verdiğim çap olunan RF'de taptım onu. Taptım geldim. Neşriyat bana çok hürmetli. Bunlar ben bir neçe kitabı bırakıblar. Neyse bana çok hürmetleri var sağ olsunlar. Ben buradan onu Rafika Hanım'ın neşriyatın bu işlerin xilidarı mən bırakanı. Ben ona zəng edim Rəfiqə xan. İndi məni danlayacaqsınız, söz deyəcəksiniz, bilmirəm. Ancaq ben ona bir dənə hissə əlavə eləmək istəyirəm. Dedi, o hissə lazımlıdırsa, Niyazinin o yeri, o söktüm o yeri, o parçanı perixod elədim ora. Çünki çətin də anamızın sandığında deyir ki, çıxardım onu çalaq eləyəsən. O jurnalist zadıdır. Bəs hansı faktı kitaba sala bildiyiniz üçün əksinə sevinirsiniz? Birisi Niyazi hakkında Moskova'ya çoxlu məktublar gedirdi. Bu şikayet? Şikayetler. Bataşov başta olmaqla. Sonra Moskova'da bir mərkəzi televizyon bir baş direktörü vardı. O demək çox belə millətpərəst adamıydı. Buradan məktublar gedirdi. Bataşov Konstantin başta olmaqla. Digər qeyri Azərbaycanlılar bəzən yazırdılar Niyazi, o belə deyil, kəskindir, belə deyil, əti acıdır falan. Və Politbürodan, arxivindən, oradan göndərirdilər bura. Burada da Mərkəzi Komitənin ideoloji katibi Nazim Hacıyev idi. Görün, belə kişilər vardı. Yəni, qrup partiya hissi ilə yaşayır, insanlıq, Azərbaycançılıq hissi ilə yaşayır. Çağırırdı Niyazini, deyirdi Niyazi, bu məktublar, yəni, bunu neyini? Deyir, açdı, Aristotel mi yəni, şu? Neyiniyim? Deyir, yox, sən Aristotel, dünya qalxar. Və belə-belə ki, mən çoxlu məktublar vermişəm orada. Aa, onlar belə kitab? Var hamısını vermişəm. O birinci dəfədir ki, mən Sovet İttifaqı, Komünist Partiyası, Mərkəzi Komitəsinin arxiv, xüsusi arxivindən o material, gedən o materialları burada əksini tapar. Bir də xatırladım ki, söhbət Niyazi haqqında yazılmış. Ən böyük Niyazi ondan böyük yox. Kitabından gelir. Bu arada... Ona göre sevinirim ki, bak böyle. Rəşid, bundan üzül istəyirəm, sözü kəsirəm. O size əlavə olarak deyim ki, Rəşid Beybitov hakkında kitabı da verəcəm size oxuya. Orada da kitabın 50% indiyə qədər Rəşid Beybitov hakkında bilmədiyimiz şeylərdir. Yaxşı. Fazil mən bu yerdə söhbətimizi reklamlar kəsir, amma sonra qaydırıqa. Rəşid Beybitov hakkında bunu da bilmirik. Sizin bir şəkliniz var. Bu şəkildə Rəşid Beybitov sizə çay süzür. Biz bu şəkilin Rəşid Beybitovun çaya, armudu stəkana çay süzdüyü versiyasını çox görmüşdük. Amma siz... o, bu şəkilin bir səndimə başqa tarixçəsi də varmış ki, çox tarixçəsi. Həmin şəkilin qəhrəmanı həm də siz olun. Bu şəkil necə çəkilib? Hansı şəraitdə? Biraz əvvələ yönəlməliyəm. Yəni, mən çox cavan idim. Təzə təsdiq olunmuşdum. O vaxt ki, mətbuatda konkurensiya vardı. İndiki kimi görüntü üçün yox, işlə, əməllə. Rəşid Beybitovdan mən istəyirdim yaxınlaşım, ağır adam idi. Nə isə zəng elədim Ceyran xanıma, dedim Ceyran xanım, İranda qastır oldu, o nə vaxt gələcək Bakı? Dedim, məsələn deyirəm, de, ayın 15-də Tehran Moskva qatarı ilə gələcək. Mən gəldim Nəsir Məlmiyanda, Nəsir İmanqulu bizim ilə də.
təzə şöbəm bir olmuşam, biraz belə istəyirəm, özümü göstərim, yazım, gecə işləyib gülüşsən ki, boğra qaçmıra geç. Dedim, Nəsib əm, bu Rəşid Beytov gələcək və Azərtac o vaxtı Mərkəzi Komitənin hökmündən olduğu bir vaxtda, onlar Azərtac əvvəlcə verməli, sonra belə biraz baxırdılar buna. Və mən gedim Culfuya, onu qarşılayım. Gecə saat 3-ə işləmiş, 10 dəqiqə olacaq orada qatar. Mən Bakıya qədər oyla söhbət edeyim bloknotda. Əli sürücümüz saat 9-un yarısında olsun vağzalın qabağında. Mən minim, məni gətirsin, mətbəyi, o da nəşriyyat orada, korrektor orada idi. Mən diktə eləyim, Nilətvis var idi o vaxt, Arif. O jurnalistdən də savadlı idi, o qədər təmiz yazırdı. İndiki bəzi yazarlara baxsan... Yazı-yazı korrektə edirdi. O bir sürədir. Baxdı mənə, buna bax. Sən çox yüksəkdən başladın. İndi getdin, onu yazdın, gəldin. Birdən alınmadı, birdən vaqon gecikdi. Birdən nə oldu? Dedim, Nəsib, o mənim problemimdir. Mən maşın tutub gələcəm bura. Mən sizə o materialı çatdıracam. Dedi, Rəhmanzadə, sən gedirsən, Naxçıvanda onu qarşılayırsan. Gətirib Ariflə yazdırırsan, saat 2-yə 10 dəqiqə işləmiş, qəzet çapa getir ki, 5-də, 6-da axşam olsun. Saat 1-in yarısında olmalıdır ki, biz onu yarım saatə oxuyaq. Əgər çatdırsan, sənə akkord qanarar yazacaq. O nə idi, misal, akkord qanarar? Yəni, məsələn, bizə hər qəzetin özünün xərci vardı da, 60% gedirdi redaksiya işçilərinə, 40% müxbirlərə. Sonra elədilər 40%. İşçilərə 60% kənar müxbirlərə. Amma akord qanara? Akord da vardı. Məsələn, bu buna bu qəzet səhifəsidir. Bunun yarısına padval deyirlər. Aha. Bir padval. O bir padval yazının qiyməti 50 manat idi. O vaxtın pulu ilə. 300 manat puldur. Əgər gətirsən vaxtında çatdırsan, mən sənə akord qanara yazacağam. Hamısını yazacağam sənə. Yox, eləməsən sən bir aylıq maaşı kəsəcəm. Dedim, yaxşı, getdim, Culfanın dəmir yolu rəisi, çox bağməzə adam, dedim, mən Bakıya gedəm, şöbəmdir, süz bulam var. Getdi, oturdu, bu da vuramdır, mən vuram, mənəm axı, xoşu, biraz oyanım, yedi, üçün, saat 3-10 dəqiqə işləmişə qədər oturdum, göz. Bir də görüm, qatar yaxınlaşdı, şey qoyub pəncərəyə belə, Rəşid baxır. Dedim ona ki, Rəşid məcə edəm, salam, salam. Dedim, mən Bakıdan gəlmişəm, həm də Bakı qəzəsindən gəlmişəm. Eyni zamanda o vaxt APN vardı, Agensiya Peçati Novosti. Həm də mən onlara əməkdaşlıq edirdim, yavaş-yavaş. Dedim, mən APN üçün sizə material verəcəm, həm də öz qəzətim üçün. Onları mən gəlim qatara. Ay oğul, nə vardı gəlmişəm? Mən Bakıya gəlirəm də, gecəm bu aləmi yoxsun. Dedim, bir jurnal üçün nə yoxu, nə yemək, şərt döyün, işləməkdir. Girdik, qalxdıq, biraz çay qoydu falan, içdik. Qısası deyim ki, mən axşam saat 5-in yarısında qəzet kioskda idi. Tez ondan getdim, götürdüm, 10 nüsxə zəng elədim. Rəşid Məcədəm, salam, salam, elə yatıb tədədim. Dedim qəzetlərə, nə? Qəzetlər az, nə tez? Mən heç yuxumu almamışam sən. Yəni o vaxt internet sürəti ilə faktiki. Hə, də, o vaxt indiki jurnalistlərə burada oturur, Amerikana müsahibə edir. Yazıq canımız itəsabı çəkirdi. Sonra ertəsi gün biz görüşdük Mahnı Teatrında, qəzetləri verdim və foto müxbirə dedi ki, bu, yəni, qoy, sən bu şəkili çək ki, qoy, aləm görsün ki, mənim davranıcı Culfiyə gələn bu oğlandı. Doğru da, ona görə də bu şəkil çəkilmişdi. Super. Siz Kərim Kərimovla da görüşmüsünüz. Bəli. Siz Lütfizadə ilə müsahibə etmişsiniz. Bəli. İki müxtəlif ölkənin iki əsas adamı, ikisi də Azərbaycanlı. Həmin görüşlərdən yadınızda əsas nə qalıb? Bilirsiniz, mən İzvesiya qəzetinin məsul katibi vardı, Oleq İvanoviç Tsiganov, bəlkə eşitmiş, məşhur jurnalistdir. Mən onunla dost idim. Moskvada SSR jurnalistlərin idarə heyətinin iclasında, yaxud ümumi plenində biz həmişə yanaşı olduq və dost, ailəvi dost olduq. Bir gün çörək yiyirdik, mən Tahir Salahov, bir də Müslüm Maqamayev oturmuşdu. Moskvada jurnalistlərin, sizlər getmirsiniz də elə yerlərə, restoranında çörək yiyirdik, bəxtəbər günlərimizdə. O düzünəyə ki, işte o. Mən deyir, bu yaxınlarda Vaşinqtonda idim. Biz orada bir nəfərlə tanış oldular, bağlı adamdı. Amma o Azərbaycanıdır. Kim? Filankəs, filankəs, Lütfizadə. Və qutardı bunu, ora Moskvaya, ora gəl. Sonra mən neçə, iki, üç ildən sonra eşitdim ki, Odessa'da
alimlerin beynəlxalq kongresi keçirilir. Ve bildim ki, İdurgi'yi, gene de Sıganova zəng edirəm, ti uznay da Raciboga. Sen izvestiyasan, ben Bakı, kimdir mənə baxan? Sen belki o xəttən gizli, o adam oradadır. Dedim, mənə vaxt ver. O gizli kanallarla onlar da olur da. Ki filan kəs buradadır, o da gizli xəttən deyirlər ki, o bağlıdır, ama buradadır. Uçdum ey adres. Bağlı ne demektir? Yani danışmağa icazə verir. İcazə yoxdur. O yaxınlaşmaq da onu, yaxınlaşmaq ki, icazə olmaz. Getdim Adesya, gördüm bunu. Neyse, kısa danışım, yazı hazırlayıp geldim, onu qlavrit bırakmadı. Mətbuatda sirleri saxlayan da. Vermediler, yandan yana kaldım. Sonra bu demokratik abhava geldi, icazə verdiler, Amerika ile aramı düzeldi. Mən bu Qarabağ hadiseleri ile bağlı belə qərara geldim ki, biz indi Ermənistanda bu hadiseler baş verib, ayılmışıq. Bəs ölkələrdə də Azərbaycanlılar kimsəsiz qaldı. Nə olacaq? Kamran Maməş qayıtdı ki, Bağırov. Ha, deyirsən, onda çıx səyahətə. Nə ilə çıxasan səyahətə? O kitabın sonunda şəkillər vermişəm. Mən özüm borc alırdım, kreditə götürmək üçün, nəysə. Mən getdim Avropaya, oradan getdim Amerikaya. Və Amerikaya getməyimdə də Hafiz Paşayev, sağ olsun, Hüseyin Ağa Sadıqov, Almanyadakı səfirimiz, o səfirlə tez danışdı, səfirlərlə Almanyada. Mənə tez möhür vurdular və mən getdim Amerika. Amerikada da səfirimiz Hafiz Paşayev mənə kömək elədi. Mən onu tapdım. Tapdınız. Tapdım və söhbət elədim. Qayıtdım gəldi, onu ilk dəfə çap elədim burada. Oo. O kitab çıxdı. Sonra bir də görüşdüm oyla. Təzdən bir də görüşdüm. İkinci, mən 4 dəfə olmuşam Amerikada. Hər dəfə gələndə görüşürdük artıq. Kimi ilə görüşəndə gözlərinizə inana bilməmişdiniz? Kərim Kərimov. Oo. Mən həmişə televizora baxanda o ki, raport verirdi kosmonavtlar. Onun danışıq terminindən hiss edirdim ki, bu nəsə Rus ləhcəsi deyil, tam Rusçası deyil. Nəsə bir ləhcə hiss olur. Sonra 70 neçənci ildə Moskva, deyim də sizə, 70-ci ildə, dəqiq vaxt yadımda, Moskvada Azərbaycan mədəniyyət günləri keçirilirdi. Mən də bir qəzetin əməkdaşı kimi getmişdim ora. Fikrət Əmirov mənə dedi ki, sabah gedirik Ulduz şəhərciyinə. Azıla dedi, dedim, bilmirəm, mənə kağıt edirsən, gedərsən bizlə gedir. Siyah var da ora səhərcə. Mənim adımı da saldırlar ora. Saldırlar ora, getdik. Birdən mənə Fikrət qayıtdı ki, o kişini tanıyırsan, dedim, yox, dedi, o Kərim Kərimovdur, kosmonavtların kosmonavtika mərkəzinin rəhbəridir. Mən də görməmiş kimi, tez getdim, qabağa gördüm bir dəfə Rus mənə yaxını, xidməti mühafizəçi mülki geyimdə. Mən dedi, vətəndaş, bloknotlar və avtoqələmlə istifadə eləmək olmaz, şəkil də çəkmək olmaz, elə belə söhbət olar. Mən o söhbəti elədim. Və gəldim Bakıya ilk dəfə onunla bağlı yazılarım çıxdı. Ondan sonra biz onunla dost olduq. O Bakıya gələndə mən onu qonaq çağırdıq, oturduq bir yerdə. Rəhməti Osman Mirzəyev mən, sonra televizorun, zat Vasif Babayev çəkdilər o şəkillər. Xatirə şəkillərim çoxdur. Cibinizdən nəsə kağızlar görünür. Maraqlıdır, nə kağızlardır? Bu, özünüzlə gətirdiyiniz hansıdır? Mən bilirsiniz, bu da çox maraqlı bir şeydir. Biri budur ki, 80-ci illərin əvvəllərində jubileyim olanda 40 yaşım. Tatiana Tess, İzvestiya qəzetində. Çox məşhur publisist idi. Tanıyırdı məni, çox sevirdi mənim yazılarımız adımı. Və o, mənim 40 illiyimdə telegram göndərdi, yazır ki, Yazır, nə bilim orada, mən deməyəcəm, yazır. Hoş sözlər yazır. Mən deyərdim ki, sən Azərbaycanın İrakli, bu soyadı... Andronikov. Kimdir İrakli Andronikov? İrakli Andronikov, o mərkəzi televizdə ayda iki dəfə çıxış edirdi. Bütün televizyon tamaşaçıları ölkədə yığışıb ona qulaq asırdı. Siz də televiziyada veriliş yaparmısınız? Olub, amma mən o, biraz o, deyir onu, mən ancaq İrakli Andronikov olmağa çox... Bu məktub isə yəqin ki... Bu məktub bilirsiniz. Möhür görürəm. Hə, bu da deməli bizim Almanyadakı səfirimiz Hüseyin Ağa Sadıqov. Mən
Almanya'dan gitmek istedim şeye, adı neydi, Amerika'ya. Demek pul çatmış, çatmırdı. Sonra Fuat Kuleyev sonra baş nazir oldu. O benimle mühkem dostu. Ben ona zeng eledim ki, Fuat Bey, ben Amerika'ya gitmedim, pulum kurtarıp da gidebilmirim. O bana yardımcı oldu. Ve sefir ona telegram gönderdi ki, siz ona yalnız yardım edemezsiniz. Siz Amerika sayfalarının yeni kitabında çıkmasının bir növ sebepkarı oldunuz. Kimden müsahibe almağa çatdırmanız? Var elə adam ki, heyf istəyiniz. Misal üçün, mən Lütfiyar İmanovla heç vaxt söhbət edə bilməyəcəyimə görə üzülürəm. Siz? Mən deyim sizə ki, mən Adil İskəndərovla indiyə qədər də mənim içimdə bir istək var ki, bu silsilə kitabları onunla bitirim. Nəsibə, Zeynəb, Lütfiyar, Müslüm Maqamay, Ələsgər Ələkbərov, sonra Rəşid Beybutov və Niyazi. Ancaq mən orada bir boşluq görürəm, özümü bağışlamıram. Başa düşürəm sizi. Adil İskəndərov çox böyük rejissor. Yəni, onu da deyim ki, o zamanki Sovetlər məmləkətində bəzi teatrlar baş rejissorun adı ilə adlanırdı. Məsələn, Tavstanoqov teatrı. Məsələn, deyirlər ki, Vaxtangov teatrı. Adil İskəndərovski teatr. Adil o mərtəbəyə. Anlayıram sizi. Nəsibə Zeynalova ilə ünsiyyətiniz olub? Çox. Əvvəla Nəsibə, mən Nəriman o heykəli var ha, Bakıda. O heykəlin yerində doğulmuşam. Bu yanda Nəsibə Zeynalovdan qonşuyduq. Bu tərəfdə Şirzad Hüseydov operanın direktori. Bu yanda Mikail Abdullayev. Sonra biraz yuxarı Dağlı Qədir Loti. Nəsibə xanımla fərdi ünsiyyətiniz? Çox. Mən Nəsibə xanımla özü... Hər dəfə soruşurdu, anamı soruşurdu, ana necədir, filan filan. Bir dəfə dedi ki, biz tərəflərə bir dəfə gəldək də, axşam gəl bizə. Gəldim, dedi, mən gedməyinə gedim, bir dənə bir şey də fikirləşim. Biz ona çox rahat obyekt idi. Yəni, sənin yazmağıma çox geniş meydan açan insan idi. Çox ürəyi açıq qadın idi. Həddən ziyadə qonaqpərvər idi. Həddən ziyadə. O... Kitab çıxandan sonra dedi ki, Fazil oğlum, ax, mən sənə xalınam. Bir xala kimi gəl bizə də, yazmağa kimi gəl bizə. Axşam sənə gözləyəm. Getmir həyat yoldaşı, oğlu və o şey, Ərzuman küftəsi eləyirdi. Küftənin içində... Yumurta. Cücə. Oo. Cücənin içində yumurta. Hə, o qonaqlıq elə. Ölənə qədər... Bir də mən... Ürəyimdə qalıb, ömür vəfa bilsə, amma mən həmişə demişəm ki, jurnalist üçün məzuniyyət və istirahət günü olmur. Mən məsələn deyəndə, yazan adam üçün hər 65 yaşında cəmaat çıxır təqaüdə, amma yaradıcı adam üçün təqaüd olur, dövlətini sağ olsun verir, amma şəxsi istirahət günü bilsən. Siz 40-dan çox ölkədə olmuşsunuz? Bəli. 39. Hansı ölkəni heç bəyənməmişdiniz? Mən bəyənmədiyim ölkə olmayıb. Biraz Ərəb ölkələrində çətinliyi çəkmişəm. Çünki hiss eləmişəm Avropa ilə oradakı biraz yuxarı aşağılıq. Məsələn, bir söz deyim sizə. Məsələn, Misirdə olanda o biri tükanın ştorunu çəkir aşağı açısın. Deyir, ay Allah, tükanımı qoru. Məsələn, İzraildə heç vaxt bunu deməzdə, deyər, millətimi qor. Aha, maraqlı müşahidədir. Fazil müəllim, gələn il dediyim kimi sizin 80 yaşınız olur. Bəli. Həyat sizə nəyə öyrədib? Həyat mənə çox şey öyrədib. Əvvəla, mən çox erkən başlamışam yaradcılığa. Mənim 17 yaşım vardı, bizim yay tətili idi, bizim bir Azad adlı dostum vardı mənim. Gəldik, işləmək istəyirsən, cəmat tətilə gedirdi, bağlara gedirdi. Biz elə o məhəllədə oturmuşuq, lato oynurduq. Dedim, elə ki, işləyərdim. İstəyirdim, ailəyə kömək edeyim. Dedi, səhər dur, gələk mənə nəşriyata. Gəldi nəşriyata, ədəbiyyat qədərdə obskaya gedirdilər. Orada başladım. Kites birisi dedi, mən korrektoram oxuyuram, siz müəllifin yazısını əl üzrə tutursunuz, orijinalı. Ki, səhv ki, o vaxt var idi, indi mətbuatda elə şeylər yoxdur. Sonra qutardı, keçdim İdman qəzətində, kites oldum.
Orada biraz keçdi, Mirpaşa Miliyev redaktoruydu. O mənə saxladı. Dedi ki, sən götürək, ştat üçün başlamışdım idmandan yazmağa. Biraz idmandan məşğul olun, tanıyın. Oktay Atayev, Peyzel orada işləyirdilər. Səməd, Fərid Səmədov getmiş idman üstü baksı. Onlar orada işləyirdilər. Bunlar, dedilər, Mirpaşa, bu yaxşı uşaqdır, bunu bir saxlayaq yarımışdır. Sonra yazırdı, orada da Bətmədə koridor idi belə. Şamil Şah Məhməd o məsul katib idi Bakı. Mən saxladı. Plankəs sən. O xırda yazılar sən. Bəlkə biraz böyük yazasan. Neftçinin dublunun. Yazaram. Biraz yazdım, o xoşu gəldi. Sonra redaktor dedi ki, çağır onu gör, o yazıları özü yazır. Dedi, sən ola özün yazırsan, dedi mən. Sən redaktor sabah gözləyir. Gəl 11-də. Gəldim, biraz mənlə söhbət elədi. O da mənə dedi ki, sən o yazıları özün yazırsan. Dedim, nəsə mən mənə fərdi tapışırıq verin səhər, axşam gətirim. Elədim, xoşuna gəldi və görün necə kişilər vardı. Martın 18-i idi, 17-si idi, 15-i idi. Deməli, Novruz bayramına az qalırdı. Çağırdı yerli komitənin sədrini bir də katibə, dedi, bu oğlanın əmrini ver ayın 1-dən, Martın 1-dən. Və heç vaxt ömründə belə şey olmayıb ki, bir dəfəlik götürür. O vaxt qəzetə belə götürdü, yox idi. Götürürdü, Fatih Bey dedi ki, bu ilə 5 ay işlər, sonra arayış verir ki, bundan jurnalist olar. Məni elə belə götürdü, əmr verirdi, yarım işlata. 3 ay keçdi, götürdü. Hə, sonra Meskomun sədrinə dedi ki, o Novruz bayramı ilə əlaqədar hədiyələr gəlib, gətir bunun da adını sal. O ki, bizim işçimiz, artıq bizim işçimiz. Hə, biraz işlədim, oldum şöbəm dönüm müavir, tam işlatdı. Biraz keçdi, bizim şöbə müdürünü apardılar yuxarıya, başqa işə. Mənə dedi, keç otur Qeybullahın otağını. Belə diksindən kim oldum? Dedim, nəsəm, axı, belə olmaz, qoy, mən bilirəm, bax, uşaq girmişəm kuxuna, çətindir. Burada adlarını çəkmək istəmirəm, gündə ekranlarda görüşən adamlar deyil. Süleyman Rüstəm, Şəmsi Bədəlbəyli, Qara Qarayev, Niyazi, Fikrət Əmirov, Hökümə Qurbanova, Ədil İskəndərov, kim, bu gitlər idi, xalq rəssamları falan. Bunlar qabağından yeməyən idi, zəng edirdi, mənim vaxtım yoxdu sonra. Sevmidilər. Dedim, Nəsir, mənə icazə verib gedim. Nəysə, anam ona zəng elədi ki, ay Nəsir, mənim, bu çətin olar axı, bu uşaqdır falan. Dedi, mən onu qoyuram ki, sabah yuxarıdan zəng elib başqasını bura ilişdirəcəklər. Qoy, otursun. Fatih bəy, mən nələr çəkdim? 66-da Mirzə Cəlilin yubileyi, 100 illiyi, 67-də Vaqifin yubileyi, 66-da Səməd Vurğunun yubileyi, Müşviqin yubileyi, yubileylər, yubileyi, kimisi. Mən səhər gəlirdim, gecə saat 12-dən tez gəlmirdim. Öz istəyirdim, bir sən özümü göstərim. Sonra gəldim, söktüm, dağıtdım o şöbəni. Yəni, biraz çayxanaya bəzən yazıçılar da atar gəlirdi, demirəm, belə idi də, içirdilər falan. Mən o çayma belə söhbətlər məndir, mən işləməyi sevərəm, sənə kimi ora qatmaq işini. Və başladım oranı onların evi eləməyə. Hər bir böyük dahi, əsl mənada dahi, görüşə gedəndə 2 gün hazırlaşırdım, oxuyurdum məlumat, bir dən qıcıqlandırıcı sual verirdim ki, bilsin ki, mən bunu. Və belə mən onları cəlb elədim bizim redaksiyaya. Fazil müəllim, bu maraqlı müsahibəyə görə sizə təşəkkür edirəm. Çox böyük təşəkkürümü çatdıram. Bir daha kitabın çıxması münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Çox sağ olun. Mən sizə çox minnətdaram. Mən deyim ki, heç kəsin inciməsin, heç kəsin qəlbinə dəymək istəmirəm. Ancaq mən bu proqrama baxıram. Minnətdaram. Proqrama baxıram. Hətta səhər mən biraz gecə işləyəndə gec dururdum. İndi də tez dururam ki, siz tez baş deyirsiniz. Bu yetim yazıq, bu fil saat neçədə evdən durmalıdır, bu basırıqdan başında gəlib çatmalıdır. Çox sağ olun ki, bunu da sizə təşəkkür edirəm. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Sizin kağızlar. Sağ olun. Təşəkkürlər. Sağ olun. Hər dəfə deyirəm ki, axırda elə bir mahnı olsun ki, baxıb yatasız. Yəni,
heç kəs həyəcanlanmasın, heç kimin təzyiqi qalxmasın. Amma sən saydığını say, gör Dilarə Kazımova nə təzə mahnı buraxır. Olmaram onun yeni işidir və ona görə sabah işə gedənlər, hipertonik axsaqqallar və bir də həssas tamaşaçı zövqünə sahib hər kəsdən xahiş edirəm ki, iradə nümayiş etdirib verilişi burada bitmiş hesab etsinlər. Qalan hamı üçün isə Olmaram və Dilarə Kazımova.